Televiziya aparıcısı xoşgədəm Hidayət qızı ailədə kişinin fikrinə hörmətlə yanaşdığını və onu əsas götürdüyünü açıqlayır. Aparıcısı olduğu Səni axtarıram verlişində bu barədə danışan Hidayət qızı əri ilə aralarındakı münasibətdən də bəhs edib. Doğuşla 9 ildəki bir yerdəyik, amma bilir ki mən sənət adamı deyiləm. O vaxt toyumuzu Murad Dadaşov aparırdı. Mənə dedi ki, bacı sənə çətin olacaq. Dedim, bilirəm qardaş, bunu hazıram. Biz evlənəndə hər ikimiz fərqli ölkələrdə tanınan insanlar idik və öncədən öhdəliklərimizi bir-birimizlə danışmışdıq. Mən Azərbaycanı çox sevdiyimi, heç vaxt oradan ayrılmaq istəmədiyimi, yaşlı ata-anamama baxdığımı, onlar həyatda olduğu müddətçə valideynlərimdən bir addım da o tərəfə getməyəcəyimi doğuşa demişdim və o da bunu hörmətlə qarşılamışdı. Bir gün həyat yoldaşım desə ki, Türkiyəyə köçək, orada ailəmizlə yaşayaq, əlbəttə gedəcəyəm. Həyat yoldaşım nə desə, onu da edərəm. 9 ildə bu günə qədər həyat yoldaşım nə deyibsə mən onu da eləmişəm. Mənim üçün ailə dəyərləri şöhrətdən, karyeradan daha əhəmilidir. Ailə dəyərlərimizi qorumalıyıq. Kişi deyirsə ki, bərabər Rusiyaya gedəcəyik, deməli gedəcəyik. Əgər Şamkirin filan kəndində yaşama alıq deyirsə, orada da yaşama alıq. Bu qədər.